16-cı il aprelin 10-da Qəbələr rayonunun Yeni Dizaqlı kəndindən anadan olub. Subay idi. Azərbaycan ordusunun əskəri olan Tural Cəllov 2020-ci il sentyabrın 27-sində Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlayan vətən müharibəsi zamanı Ağdərə istiqamətində gedən döyüşlərdə savaşır. Tural Cəllov oktyabrın 7-sində Ağdərə istiqamətində şəhid olur. Qəbələr rayonunda dəfn olur. Azərbaycanın prezidenti İlham Əliyev 15-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən Tural Cəllovun ölümündən sonra vətən uğrunda medali ilə təltif edildi. Azərbaycan prezidenti İlham Əliyev 29-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən Tural Cəllovun ölümündən sonra Laçının azad olunmasına görə medali ilə təltif edildi. Abala, niye danışırsan? Ne olur? Şehidimiz. Nasıl düzdür? Her dakika.